Britaniya hökuməti isə insan hüquqlarının pozulması ilə əlaqədar İranın təhlükəsizlik xidməti rəsmilərinə qarşı yeni sanksiyalar tətbiq edəcək. Bu barədə Britaniyanın Xarici İşlər Naziri James Cleverly məlumat verib. Son 18 ayda Birleşmiş Krallıqda yaşayan insanlara karşı İran tərəfindən agresiyanın səviyyəsi görünməmiş hal alıb. Onları fərqli düşüncələrinə görə təqib edirlər. Britaniyanın Daxili İşlər Nazirliyi və Təhlükəsizlik Xidməti bu insanların müdafiəsi üçün məsuliyyət daşıyır və bu sahədə ciddi iş aparır. Biz onları dəstəkləmək üçün bugün sözü gedən sanksiyalar zərfini elan edirik.